Baxın, millət. Bunlar hamısı erməni texnikasıdır. Tankları, BMP-ləri, onlardan bizə qalan qənimət. Tülkü kimi hamısını atıb qaçıblar köpək uşağı. Baxın, şılqalarıdır. BMP, zinit qurğusu. Bunların tankları. Düzlənib burada yatdı. Bunların hamısını inşallah yuyub təmizləyib, düzəldib öz ordumuzda düşmənlərimizə qarşı işlədəcək. Uşaqlar orada düzəldir. Remont eləyirlər. Dərs olsun ki, bir də bizim torpağımıza soxulmasınlar. Bunlar qvazdikadır. Toplardır, özü yeriyən toplardır, S1. Bayraqlar görün nə günə qoydu onları. Biz üstündən qoyub. Zırıb dağıdıq. Bu texnikaların hamısını Baratda görəcəksiniz inşallah, bacıda.